Cəbhələrdə kəllə alan. Xainlərə qorxu salan. Vətən üçün şəhid olan. Kapitan Leytinant Fərrux Həşimov. Yaşasaydı 33 yaşı tamam olurdu. Vətən müharibəsində öndə gedənlərdən idi. Döyüşçümüz əvvəlcə dəniz donanmasında, xüsusi təyinatlı qüvvələrdə xidmət edirdi. Daha sonra döyüşlər başladığı ilk gündən xüsusi təyinatlı dəstələrdə qrup komandiri kimi silaha sarılıb, silahdaşları ilə hünər meydanına atıldı. Bir neçə rayon azad olunduqdan sonra oktyabrın 31-də Xocavənddə kəşfiyyat əməliyyatı yerinə yetirərkən Fərrux düşmənin snayper gülləsinə tuş gəlir və şəhidlik zirvəsinə ucalır. Deyirdi ki, ay ana, mən ya məhkəmədə işləyəcəm, hakim olacağım, ya da ki, hərbiçi olacağım, ikisindən birini seçəcəyəm. Sonra nəsə fikrindən daşındı, dedi ki, ay ana, mən hərbiyə girmək istəyirəm, Naxçıvanskiyə hazırlaşmaq istəyirəm, mənə kömək elə. Deyirdi, ay Fərrux, necədir işlər? Həmişə deyirdi, ay ana, telefon söhbəti deyil, bura müharibədir, mən hər şey danışa bilmərəm telefonda. Olmaz, telefonlar olmaz. Olmaz, olmaz da oğlum. Artıq söz soruşmurdum, nə var, nə yox soruşurdum, necə var soruşurdum. Axırıncı dəfə Qubadlıda olanda mənə zəng elədi. Ondan sonra 2-3 gündür təzə getmişdi Xocavəndə, göndərmişdilər. Oradan da evə qara xəbəri, telefon yoxa, evə qara xəbəri gəldi. Həmişə bu şəhid anası kimi düzdür, qürur duyuram, ancaq ki, mən onun ölümünü istəmirdim. Deyirlər, şəhidlər ölmür. Ancaq ki, yanımda yoxdur yaxı o mənim. Yoxdur axı o yanımda. Onun nəfəsini duymuram, onun danışığını duymuram. Heç nəyini duymuram mən onun. Neyiniyim mən? Darıxıram onsuz. Şəhid anası kimi qürur duyuram oğlum hə. Deyirdi, mən şəhid olacaq. Mən bayrağımı sevirəm. Mən vətənimi sevirəm. Elə də oldu. Füzuli, Cəbrayıl, Qubadlı, Xocavənddə də axırıncı da Xocavənddə də həlak oldu. Öz istəyi ola-ola o gedirdi qabağa, öz istəyi ilə. Mən ona qabağında məqsəd qoymamışdım. Məqsəd ancaq o özü özünə qoymuşdu məqsədi. O məqsədə də nail oldu. Bilirsən ki, yenə nəsə zəhmətin hədər gedməyib, belə ki, bir evlad böyüdmüsən. Belə ki, evlad da böyütmək hər insana nəsib olmuyor da. Yəni də mən də onunla qurur çəkirəm ki, yəni də mən belə bir evlad böyütmüşəm vətən üçün, bizim bütün bu Azərbaycan dövləti üçün. Bir insan bir insanın hər şeyi ola bilərmi sualı versəz? Bəli, Fərrux mənim hər şeyimdir. Fərrux bizim sağçan olan qəhrəmanımız idi, həqiqətən. O geniş qəlbinə görə, o uşaqla uşaq böyünən böyük olmağı bacardığına görə, valideyninə qarşı hörmətinə görə, ailəyə qarşı qayğısına, diqqətinə görə, İnanın ki, o işdən o qədər yorğun gəlsirdi, uşaqların dərsi ilə də məşğul olurdu, balacanı da gəzdirirdi, ən çox da gəzdirdiyi şəhidlər idi. Bu evi təzə köçdük, biz müharibəyə getdik, bu evdə bir gün də olsun qalmadı, bir gecə də olsa evində yatmadı. O müharibədən zəng eləyib mənə dedi ki, anama deyən ki, mənim Quranımla bayrağımı gətirsin. Bayrağımı asırsan, dedi, Quranı da ən yüksək yerə qoyursan. Arzuları ilə yaşayıb, amalına çatan şəhid. O, nə istədiyini yaxşı bilmişdi. Sanki bu illərdə özünü vətən müharibəsinə hazırladı və ağır döyüşlərdə əsil mərdlik göstərərək şəhadət zirvəsinə haqq etdi. İndi o, tarix yazıb, tarixdə iz buraxanlardandır. Vətən və bu vətənin mərd xalqı səni və sənin kimi silahdaşlarını heç zaman unutmayacaq. Arzularının içində rahat uyu şəhidim.